Start edirəm. Apache və MySQL start olundu. 80-ci 443-cü portları Apache istifadə edir. 33.06-nı isə MySQL istifadə edir. Əslində burada konfigurasiyaları mən biraz dəyişmək istəyirəm. Və elə onu da bu videoda eləyək. Deməli, burada konfigurasiyaya getdikdə HTTP konfiga edirik. Səhvəmsə burada olmalıydı. Bəli. Mən dokumentin root faylını başqa yerə qeydirmək istəyirəm. Ona görə bu ikisini kopya edəcəm. Və aşağıdan bir də qoyacağım. Bunları comment olacaq. Deməli, mən istəyirəm ki, məndə proqramlar YouTube qovluğunda və kod qovluğunda olsun. Eyni məqamı da burada qeyd edirik. YouTube və kod. Homestead istifadə etdikdə mən bu qovluqdan proyektləri yığıb, hamısını bir yerə yığıb istifadə etmək üçün istifadə edirdim deyə. Yəni, hamısı bu qovluqda idi deyə. Bunu da indi o cür təyin edirəm. Dəyişikliklər etdikdən sonra Ctrl-S edib saxlanıcı edirəm, yəni yaddaşda saxlayıram. Bir də biz nəyisə dəyişməli idi? Biz dəyişməli idi Apache-ni. Gələk Program Files Xam Apache Conf Extra və burada bizim vhost var. Edit biz notlar edirik. Bizdə belə bir təklif var ki, hər domen üçün ayrıca belə bir şey yazmalıyıq. Mən indi bunu kopya edirəm. Sizin kopya eləməmək olardı, elə bunu dəyişmək olardı, amma kopya edib istədiyimiz kimi dəyişək. Bu comment DS işarələrini yığışdıram ki, comment kimi olmasın. 80-ci porta müraciət olunacaq. Admin olaraq tutaq ki, məndə Laravel Voyager açacağım hostunu, yəni bu qeyd edirəm. Host olaraq sonra həmin proyekt harada yerləşir onu qeyd etməliyəm. YouTube-da, daha doğrusu YouTube qovluğunda kod qovluğu var və orada məndə Laravel Voyager nöqtə loco, yox, Laravel Voyager var və biz public qovluğuna müraciət etməliyik. Yəni, burada keçid eləsəm e-diskində YouTube, kod və Laravel Voyager. Həmin proyekt buradadır. Biz public qovluğuna müraciət etməliyik. Ona görə bunu qeyd edirəm. Sonra gəlir burada domenin adı, yəni həmin bu Laravel Voyager.local bunu qeyd edirəm. Sonra gəlir errorlar harada saxlasın. Errorlarda tutaq ki, belə bir fayl yaradıb hamısını elə bu faylın içində yerləşdirsin. Düşünürəm bu qədər. Bir də ki, bizə nə lazımdır? Bir də bizə Windows sistemində hostlar olur. Windows-a daxil oluruq. Buradan drivers olmalı səhvləməmsə. Yox, System32-yə daxil oluruq. System32, sonra drivers-a daxil olmalıyıq. Driversin daxilində etc var. Etc-in daxilində host faylı var. Bunu da edit with notepad edirik. Bura 127.0.0.1 əlavə edib bizim domeni yazırıq. Laravel Voyager.local. Bunu save edirik. Save eləyəndə mütləq ki, verin ki, admin kimi save elədiyiz. Yəni, kompüterin admini kimi. O, özü təklif edəcək. Bunu quraşdırdıqdan sonra, düşünürəm, hamısı hazırdır. Biz Apache-ni təzədən stop eləyib start eləməliyik. Stop və start etdikdən sonra gəlin yoxlayaq görə işləyir, yoxsa yox.
Laravel Voyager.local. Tabanı deliyorum ki işleyeceği. Ve bu da bizim Laravel proyektimizi görebiliriz. Bu demek ki her şeyi düzgün quraşdırmışıq. Heç bir problemimiz hələ ki yoxdur. Düşünürüm bu günlük bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun, gələn görüşlərə dək.